İndirilen size ne anlatacağım? Neneyi iki güzel bebek yapmalıyım. Gargı sardasar. Bayram yakında sürdü. İçeride uşaklar okuyordular, oynuyordular, renk seriyordular. Arz edilen bir temele yeminlere takılır. Düğünden hiç almak için. Gəlir ki, məndən yaxşı heç kəs nağıllar danışa bilməz. İndi mən sizə nağıl danışacağım. Amma nağıla keçməzdən öncə sizə bir sirrin üstünü açmaq istəyirəm. Mənim əllərimdə sirli güc var. İki sehirli güc var. Biri yaxşı uşaqlar üçündür. Hansı ki sözə baxırlar. Dərslərini oxuyurlar, əlaçıdırlar. Əmin uşaqlar üçün mən o qədər gözəl sihirli qüvvələr ötürürəm ki, onların həyatı tamamilə dəyişir. Bir səlimdə isə sözə baxmayan, dəcəl, atasına, anasına cavab verməyən uşaqlar üçündür. O güclə onlara fuuu bir ofsun oxuyuram ki, onlar gecə yatırlar. Amma yuxu görmürlər. Nəysə, mənə gəlir ki, burada əyləşən uşaqlar hamısı yaxşı uşaqlardır. Hə, yaxşı uşaqlardır. Elə ona görə demək sizə nağıl danışmaq istəyirəm. Deməli belə, biri var idi, biri yox idi. Çox qədim zamanlarda bir ailə var idi. Oxudum, nağılın arxası yadımdan çıxdı. Deməli belə, o uzaq keçmişdə yaşayan nənənin iki gözəl bebəsi var idi. Birinin adı neydi? Qızırı. Deyək. Birinin adı xanım, birinin adı sevdiydi. Onlar yenilin gəlişini çox sevindirdilər. Və evdə başladılar. Şam ağacı bezirmeyi, yeni yıl geldi yeni, geldi ray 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 ray. Mən sən üçün rey sözləri yazmışam. Mən də sənin üçün ürək sözləri yazmışam.
Dayan, açma. Qoy yeni il gəlsin, onu da açıb oxuyarsan. Onda gəl, hər ikimiz də bunlar şam ağacının üstünə asaq. Qoy onlar da bizim kimi hər zaman birlikdə olsunlar. Ay, mənim mehriban nəvələrim. Sizi belə görmək mənə nə qədər xoşdur. Narahat olma, nənəcan. Biz sənə də hədiyə hazırlayalım. Ay, sağ ol. Hanım, qızım, get pəncərəni bağla. Nənəcan, külək niyə əsir? Qar haradan uçub gəlir? Qar çox uzaq və soyuq yerlərdə uçub gəlir. Bütün bunları isə qar kraliçası yönəldir. O qəddar və çox soyuqdur. Onun ürəyi buzdandır. Tez-tez axşamlar kraliça qarla bərabər uçub gəlir və evlərə gizlincə göz qoyur. Uy, nənəcan, mən çox qorxuram. Qorxma, mənim balam. Siz yaxşı uşaqlarsınız. Kraliça isə qəddar və lovğa, sözə baxmayan uşaqları sevir. Həm də sizin sevginiz onun gücünə qalib gələr. Ey, nənəcan, sən Allah bəsdir. Mən elə şeylərə inanmıram. Kraliça istəyir soyuq yuxu isti olsun. Mən yenə də ondan qorxmuram. Salam, Səid. Mən eşitdim ki, sən məndən qorxmursan. Bəli, mən səndən qorxmuram. Qardaş, nə olar, denən ki, qorxsan, onda o çıxıb gedəcək. Yox, deməyəcəm, mən ondan qorxmuram. Əla, mənim dikbaş, lovğa uşaqlardan çox xoşum gəlir. Elə isə, onda ver əlini. Gələmə onu, getmə, qayıt. Nənəcan, kraliçə qardaşımı apardı. Mən onların ardınca gedib, qardaşımı onun əlindən xilas edəcəm. Yox, bala, sən ora gedib çıxa bilməzsən, ora çox təhlükəlidir. Nənəcan, məgər sən özün demirdin ki, bizim sevgimiz hər cür təhlükəyə qalib gələr. Deməli belə, nənə xanıma icazə verdi. Yazıq qız, çovğun, soyuq, qar demədən yola düzəldi. Amma bayram yaxınlaşırdı. Bayırda uşaqların səsi gəlirdi. Oxuyurdular, oynuyurdular, rəqs eləyirdilər. Amma xanım qarşısına kim çıxırdısa ondan qar kraliçasının yerini soruşurdu. Görək axırı necə olacaqdı. Soyuqda bu qızcığaz görəsən meşədə neynir? Травуйна.
Ира улыбается Дед Мороз. Что он приготовил нам? Вот вопрос. Загадай желание, сладко спи, и получишь новенький PSP. Başına gələn əhvalatın balaca uşaqlara danışır. Ay, vay, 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 uşaqlar dəhşətə gəlir və ona yol göstərirlər. Deyirlər ki, ay xanım, bax, bu yoldan get. Bu yol səni düz istədiyin yerə aparacaq. Xanım da onların dediyi kimi az gedir, çox gedir, düz gedir. Gedir qalın, dərin bir meşəyə çatır. Qulu bir meşəyə. Və meşə heyvanları ayaq səsindən eşidirlər ki, kimsə yaxınlasın. Bir də nə görsələr yaxşıdır, soyuqdan. Bir dişən, balacalaşan bir qızcığaz. Bir yaxası necə olur? Qar kraliçəsinə qardaşımı apardı. Qardaşım getdi kraliçəsinin yanına. Mən onu xilas etməliyəm. Yoxsa kraliçə onu buza döndərir. Mənə yol göstərir. Mister, gəl ona. Siz nə danışırsınız? Mən qardaşım kraliçələrindən xilas etməliyəm. Yoxsa onu da buza döndərir. Yaxşı budur, mənə deyin görüm. Mən ora necə çata şey bilərəm? Ora gedəsən. Mən
gedir, çox gedir, düz gedir. Gedir qablonun dərin bir meşəyə çatır. Salam mənim nəvəm, sən kimsən, bu soyuqda bu meşədə nə gəzirsən? Qar kraliçası mən qardaşımı aparım, mən onların ardıcı gedib qardaşımı onun əlinə xilas edəcəm. Ay mənim nəvəm, belə görürəm ikimiz də bir dərddir, o zalim düz bir ildir mənim qar qızımı da əsir tutur. Yeni ilin gəlməsinə də lapaz qalıb. Heç bilmirəm, neyəcəm, qarqısız yeni ili necə qarşılayacam? Babacan, məgər sən sihirli dəyənəyin yoxdur? Eh, mənim nəvəm. Baba artıq qocalıb. Bir də ki, o zalım mənə düz 3 sual verib. Mən də o suallara cavab tapa bilmədim. Fikrim gah gedir, gah gəlir, yadımda qalmır. İndi heç bilmirəm neyəcəm. Baba, babacan, dur gedək, sualları isə mən cavab verəm. Sən? Sən o çətin suallara necə cavab tapacaqsan mənim nəvəm? Babacan, mən məktəbə gedirəm, özüm də əlaçıyam, orada bizə hər şey öyrədirir. Doğrudan? Onda gedək mənim nəvəm, niyə dayanmışıq? Gedək, tez ol. Gəl mənim nəvəm, gəl. Tez ol, gəl. Gedək qar qızı, sənin qardaşını xilas edək. Nə beləliklə, saxta babayla xanım yol götürüb gedirlər düz qar kraliçasının sarayına. Ura o qədər soyuq, hər yerdə buz, heyvan, bəl, deyiləsi deyil. Görəsən, aha, saxta babayla xanımın ayaq səsini eşidir, qar kraliçası peyda olur, qaçaq, aha. Baxın, görün kim gəlib. Bilirsən, nə var ağıllı qız. Mənim suallarıma cavab verməmiş, buradan heç kim apara bilməzsin. Sualları mən cavab verəcəm. Ancaq mənim də bir şərtim var. Nə şərtdir elə? Qardaşımı və qarqızı buraxacaqsan. Qoca özü gələ bilmədi. Yerinə səni göndərdi. Ondan başqa heç nə gözləmək olmazdı. Şərt dedin. Sənin şərtinlə razıyam. Amma sən mənim suallarıma cavab verməlisin. Birinci sualım budur. De görün, planetimizdə neçə yeni il bayramı var? Yeni illik avın 31-dən yanvar 1-də gecən gecə qarşılanır. Bunun ardında yeni il yanvarın 14-dən Yunanistana qonaq gəlir. Sonra ay təqviminə uyğun yeni il gəlir. Onun dəqiq tarifi yoxdur, çünki yazın ilk gecə ay qeyd olur. Hicri təqvimi ilə yeni il birinci ayın ilk günü daxil olur. Bu tarif hər il dəyişir. Sonra hər gün yeni günüsü bərabərləşdik. Martın 21-dən 22-sinə keçən gecə qarşıladığımız sevimli bayram gəlir. Növbəti gün martın 22-sində yeni il Hindistanı haqqı. Aprilin 13-də yeni il Şirankaya gəlir falan, 14-də isə Laosaya gəlir. Maya tayfaları yeni ili ilin 16-sına qeyd edir.
Cibuti ve Nigeria'da yeni ile Ağustos ayında, Suriye'de sentyabrın 1'inde, Efiopya'da sentyabrın 11'inde, Gambiya'da Aktar'ın 7'sinde, Yemen'de Nayabrın 18'inde, Akkenya'da hava yadalarında ise yeni yıl Nayabrın ortalarında gözlenir. Yahudiler yeni sentyabrın 1. ve 2. günü gözlediler. Yaxşı kızcağız, belə tez sevinme. İkinci sualımın cevabını ver. De görün bu bayramın neçə əsrlik yaşı var? Bu bayramın yaranmasının az 25 əsrlik tarixi vardır. Bunu da tapdım. Amma mən əminəm ki, üçüncü sualımı cavablandıra bilməyəcəksən. Üçüncü sual verirəm, hazırsan? Bəli. Bilmə nə deyə görüm, bu mənasız bayramda bu ağacları niyə bəziyirsiniz, hə? Yeni il yaşıl donlu, bərb özəkli küknarsız təsəvvür etmək olmaz. Çünki küknar həyat rəmzidir. Sualları cavablandırdım. İndi isə şərtimə əməl etməlisin. Sualları cavablandıra bildin. Amma sən heç kimi burdan apara bilməyəcəksən. Çünki mən səni donduraram. Gəlin, gəlin. Yeni il gəlişinə az qalıb çoxda bu meşədə bizi görürsün. Ay, yox, hava bilmək. Oh, heç yaxşı olmadı. Xanım nəvəm də tək getdi qar kraliçasının yanına. Birdən qar kraliçası onu da sür tutar, hə? Mən də qocalmışam, gedə bilmədim. Ancaq başqa çare yoxdur. Gələk özüm arxasında gedəm. Yeydim, gedim də, hə? Oh, gəldiniz mənim nəvələrim, hə? Biz qar kraliçasının əlindən qurtula bildik. Ancaq qorxuruq dağımıza gələcək. Qorxmayın, qorxmayın mənim nəvələrim. Mənim bu sehirli çomağım var. Onun bütün yollarını bağlayaram. İndi qar kraliça gələ bilməz. Tamam, yadımdan çıxmışdı. Axı bizim orada nəvələr bizi gözləyir. Orada yolka qurublar, yenilçənliyi keçirirlər. Nə durmuşuq? Tez gedəyin nəvələrimizin yanına. İşsiz heç yenilçənliyi olar. Olmaz. Gedəyin, gedəyin nəvələrin yanına mənim gözəllərim. Gəlin, gəlin görün. Beləliklə, Şaxta babanın sevgili, xanımın isə ağlı ilə onlar qar kraliçaya qalib gəldilər. Снимаем напряжение. Ай, будь.
ca. Gır ha ha. Gır bumba. Gır ha ha. La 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 la. Rock the mic.
Gəlin, axır ki gəlib çatdıq. O, salam mənim nəvələrim. Heç bilirsiniz başımıza nələr gəlib. Görün nələr olub. Deyən görün, burada yox o da vəziyyətlər, hə? Harda? İndi yolkamızın ışıqlarını da yandırarıq. Sözlər belədir. Yolka, yolka ışıqlan, hər yan olsun çırağban. Yolkamızın ışıqları yanmadı. Yəqin dəyənə öz sirrini itirib. Hə, ola bilər. Görəsən, bəs bu niyə belə olub, hə? Hə, bunun səbəbi nədir mənim nəvəm? Şaxta baba, başınıza gələnlərin bütün günahkarı mənim. Bir də söz verirəm ki, loğvalıq etməyəcəm və sözə baxacaq. Halaldır mənim nəvəm. Sən ki, bunları etiraf elədin, bax, çox xoşum gəldi. Mən belə bu anda bu yolkamızın ışıqlarını yandıraram. Ancaq hamımız birlikdə sehirli sözləri deməliyik. Yolka, yolka ışıqlan, hər yan olsun çırağban. İndi bir yerdə. Yolka, yolka, işıqlan, hər yan olsun, çırağban. Əla, yolkamızın da işıqları yandı. Və mən bilirəm ki, burada gözəl nəvələrimiz gözəl rəqslər hazırlayıblar. Gəlin hamımız birlikdə elə bunların bu yeni rəqslərinə də baxaq. Şaxta baba, burada çox bütün uşaqlar yeni ilə çox gözəl hazırlaşıblar. Mən bilirəm, bax. Bilirəm ki, bu nəvələrim rəqslər də bilirlər, elədir, şeirlər də bilirlər. Mən də öz növbəmdə hamını təbrik edirəm. Bax, bu yeni il münasibəti ilə sizlərə uzun ömür, can sağlıq arz edirəm. Arz edirəm neçə belə yeni illərə çıxasınız. Arz edirəm həmişə körpə səsi körpə gülüşü gəlsin. Çırağınız gül yansın, bayramınız mübarək olsun. Gəlin birlikdə deyək. Bayramınız mübarək. Ay, sağ ol. За окном зима, снег кружится за порогом, покрывая все дома, заметая все дороги, покрывая все дома, заметая все дороги, падают снежинки. Снежинки от заката до утра, падают снежинки, кружит белый хоровод. В гости к нам идет Новый год, Новый год. Падают снежинки, кружит белый хоровод. В гости к нам идет Новый год. Может быть, что в Новый год сбудется все то, что снится. Что-нибудь произойдет, что-нибудь осуществится, что-нибудь произойдет, что-нибудь осуществится. Падают снежинки, за окном поют ветра, падают снежинки от заката до утра. Снежинки кружит белый хоровод. В гости к нам идет Новый год, Новый год. Падают снежинки, кружит белый хоровод. В гости к нам идет Новый год. Верю я, что в Новый год, в пасмурный холодный вечер, счастье вдруг ко мне придет, и любовь свою я встречу. Счастье вдруг ко мне придет, и любовь свою я встречу. Падают снежинки, за окном поют ветра. Падают снежинки от заката до утра. Падают снежинки, кружит белый хоровод. В гости.
праздники к нам идет Новый год, Новый год. Падают снежинки, кружит белый хоровод. В гости к нам идет Новый год. Падают снежинки, за окном поют ветра. Падают снежинки, а за Beləliklə, Şaxta baba xanımın qəlbindən köçənləri hiss elədi.
O sehirli ağacından bir seyreledi ki kuşaklar nenelerin yanında oldu. Hey uşaklar, beləliklə nağılımız sona çatdı. Göydən çalma düşdü. Biri mənim, biri ekran başında bizi izləyənlərin. O birisi də nağılda iştirak edənlərin. Sağ olun, salamat qalın.